The Oscar goes to Brad Pitt. Oscar alan Brad Pitt kürsüyə çıxan kimi Trumpdan danışıb. Bir çox tanınmış filmlərdə rol alan aktyor Brad Pitt bir dəfə Hollywoodda filmindəki ikinci dərəcəli roluna görə Oscar mükafatı qazanıb. Danışmaq üçün 45 saniyəm var, senatın John Bolton'a verdiyi vaxtdan daha çox, deyərək çıxışına başlayan məşhur aktyor, Amerika Birləşmiş Ştatları prezidenti Trump'ın Bolton işdən çıxarması prosesinə toxunaraq onun əvvəllər beynəlxalq təhlükəsizlik müşaviri olduğunu xatırladıb. Xatırladaq ki, mükafatın 92-ci təqdim etmə mərasimi Los Angeles'ın Dolby teatrında keçirilib. İkinci dərəcəli rola görə mükafata layiq görülənlər arasında həmçinin Tom Hanks, Al Pacino, Joe Pesci və Anthony Hopkins də var. Qeyd edək ki, rejissor Quentin Tarantino'nun bir dəfə Hollywoodda filmi ən çox məşhurun bir yerdə çəkildiyi ekran əsəridir. Filmdə Leonardo DiCaprio, Brad Pitt, Margot Robbie, Al Pacino və Kurt Russell kimi dünya şöhrətli aktyorlar rol alıb.